Lerik və Astaranın şəfalı dağlarından süfrənizə əvəz edilməz vitamin immunun gücləndirici təbii bal gətiririk. 3 kilogram alana da 1 kilogram hədiyyə. Sifariş etmək üçün aşağıdakı nömrələrdən müraciət edə bilərsiniz. Azərbaycanda səfərdə olan Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar ölkəsinə geri dönüb. Konkretas xəbər verir ki, bu barədə Türkiyə Müdafiə Nazirliyinin rəsmi Facebook səhifəsində məlumat verilib. Qeyd olunur ki, Hulusi Akar Azərbaycandan Müdafiə Naziri Zakir Həsənov yola salıb. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycan prezidenti İlham Əliyevlə yeni sənəd imzalamaq niyyətindədir. Nakomet Axarazə Sinadən xəbər verir ki, bu məlumatı Daşnaksüm partiyasının liderlərindən biri olan İşxan Səqətəliyan paylaşıb. İddia edib ki, Paşinyan öz planının 25%-ini reallaşdıra bilər. Satqın özünün 6 aylıq planı çərçivəsində Laçının bəzi yaşayış məntəqələrini, Qaraınc ərazisindəki 30 hektar ərazini, Tavuşda bir neçə yaşayış məntəqəsini güzəşdə getməyə hazırlaşır. Nikol yaxın zamanlarda şifahi razılaşma əsasında verilən ərazilərin qanunləşməsi üçün yeni sənəd imzalamağa hazırlaşır, deyə o bildirib. Qeyd edək ki, Ermənistanla Azərbaycan sərhədinin müəyyən edilməsi istiqamətində işlər davam edir. Ermənistan torpaqlarımızı işğalda saxladığı müddətdə sərhədləri öz başına irəli çəkməklə Azərbaycan torpaqlarını, o cümlədən Kəlbəcərin qızıl yatağını istismar edib. Hazırda GPS sistemi vasitəsilə o cümlədən SSR dövrünün xəritələri ilə sərhədlər bərpa edilərkən ermənilərin böyük ölçüdə sərhədlərimizə girdiyi, həmin əraziləri əkib becərdiyi, hətta ev və obyekt tikdiyi üzə çıxır. Azərbaycan ordusu sərhədləri bərpa etdikdə isə Ermənistan müxalifəti bunu həyasızcasına torpaqların hədiyyə edilməsi kimi qələmə verməyə və daxili siyasi mübarizədə istifadə etməyə çalışır. Halbuki sənədlərin qanunsuz olaraq irəli çəkildiyini Ermənistan mediasındakı xəritələrlə erməni alimləri özləri də təsdiqləyirlər. Bu axmaqlar nə edir axı, deyə sükan arxasında oturan Azərbaycan əskəri söyür. Qarşısında Rus sülhməramlarının zirehli maşını bazadan çıxmaq və noyabrın 8-də ermənilərdən geri alınan Şuşa şəhəri səviyyəsində olan Laçın dəhlizi bloklayan nəzarət buraxılış məntəqəsinə yola düşmək üçün dönməyə çalışır. Üzərinə qoyulan vəzifədən qürur duyan gənc Rus əskəri ucbatından komandir Ərşad və polkovnik Məmmədovun oturduğu iki yolsuzluq avtomobili artıq 10 dəqiqədir ki, yerindən tərpənə bilmir. Onların düz burunlarının ucu yanından erməni mülki maşınları keçir. Bəzən endirilən pəncərlərdən erməni dilində xoşa gəlməz qışqırıqlar eşidilir. Azərbaycan hərbçiləri buna əhəmiyyət vermirlər. Komandir Ərşad Dəbilqə və Maskalı yalnız gözləri görünən bir Rus əskəri ilə danışmaq üçün maşından çıxır. Nəticə əldə edə bilmədiyindən yorğun şəkildə maşına qayıdır. Qara rəngli zirehli PDM nəhayət bazadan çıxır və yolu tamamilə kəsir. Stulların, masaların və digər mebellərin onun damına bağlandığı aydın olur. Zabitlərin əsəbliyi şənlənməklə əvəzlənir və bu yalnız Rus hərbçiləri hər cür şəkildə əskərləri lənətləməyə başladıqda güclənir. Çünki tabeliyində olan gənc əskərlər səhra mətbəxini qoşquya düzgün bağlaya bilməyiblər. Nəhayət, bütün bu qəribə qoşqular 150 metr məsafədə yerləşən başqa bir Rusiya bazasına tərəf aparılır. Bu çox ciddi nüansdır. Sovet dövründəki Rus hərbçiləri ilə biz şərti olsa da eyni bir sosializm, kommunist ideologiyasına xidmət edirdik. Biz eyni ittifaqın tərkibində idik və bir-birimizə biraz isti münasibətlər vardı. Amma hazırki Rusiya əskəri şovinist dövlət rəhbərliyi tərəfindən Azərbaycanın nifrətlə köklənmiş əskərdir. Yəni, indi artıq biz tamamilə fərqli bir ideologiyaya sahibik. Bu mənada düşünək. Əgər o vaxt eyni ideologiyaya xidmət etdiyimiz Sovet Rus hərbçisi bizə qarşı qırğınlar təşkil edirdisə, indi nələr baş verə bilər? Odur ki, belə nüansları açıqlamaq, nəzərə almaq və Ali Baş Komandanın başçılığı ilə torpaqlarımızın xeyli hissəsinin azad olunmasına rəğmən yersiz eyfariyadan uzaq olmaq gərəkdir. Nokoment xəbər verir ki, bu fikirləri 1988-1992-ci illərdə Laçında yaradılmış Müdafiə Komitəsinin rəhbəri Ərazi Müdafiə Taburunun və 811 sayılı Laçın alayının komandiri, o dövrdə də ərazimizə yığdırılmış Sovet Rus ordusu komandirləri ilə işgüzar ünsiyyət
əməliyyat və qarşı durmaların iştirakçısı olmuş ehtiyatda olan polkovnik Arif Paşa moderator az əməkdaşına "Sizcə indiki Rusiya sülh məramları o vaxtın güya sülh yaratmaq missiyalı Sovet Rus hərbçiləri ilə siyasi ideoloji baxımından fərqlənirmi?" sualına cavab verərkən söyləyib. "Təsəvvür edin ki, hazırda Laçın dəhlizi dedikləri ərazimizdə olan Rus sülh məramlıları rayon mərkəzinin girişlərində postlar qurublar. Milli ordumuzun bölmələri həmin postlardan keçəndə avtomobillərin üzərindəki Azərbaycanın dövlət bayrağını yığışdırmağa məcbur edilir. Təsəvvür edirsiniz, öz torpağımızda biz öz milli dövlət bayrağımızı qaldıra bilmirik. Halbuki Xankəndidə Azərbaycanın tarixi, hüquqi digər şəhərində Arayıkın başçılığı ilə separatçı terrorçu ermənilərin əski parçası küçələrdə addımbaşı hər işıq dirəyindən asılıb. Laçında da Zabuq kəndindəki körpünün Ermənistan istiqamətində asıblar." Sosial şəbəkələrdə yazılanlara görə bayram günləri, yəni dekabrın 31-də, eləcə də yanvarın 1-i vətəndaşlara güzəştlər ediləcək. Yəni həmin günlərdə SMS almadan belə küçəyə çıxanlar cərimə yazılmayacaq. Hüquq mühafizə orqanlarından Baku WS bildirilir ki, yazılanlar həqiqəti əks etdirmir. Heç bir halda karantin qaydalarının pozulmasına göz yum olmayacaq və heç bir güzəşt olmayacaq. Portaldan icazəsi olanlar da SMS icazə almalıdır. 31 dekabr qeyri-iş günü olduğu üçün bəzi iş sahələri istisna olmaqla qalan şəxslər SMS icazədən istifadə etməlidir. Nokoment xəbər verir ki, bu sözləri Sfera Az açıqlamasında Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov bildirib. Polis polkovniki yalnız bu sahədə çalışanların SMS icazədən istifadə etməyəcəyini qeyd edib. Bugün qeyri-iş günü olduğu üçün portalda icazəsi olan şəxslər də SMS icazədən istifadə etməlidirlər. Kommunal xidmətlərdən, yəni qaz, su, işıq, istilik xidmətində çalışan şəxslərdən başqa hər kəs 3 saatlıq icazə sistemindən istifadə zəruridir. Qeyri-iş günü olduğu üçün qayda hər kəsə şamil edilir. Zahidov mövcud qaydanın media nümayəndələrinə aid olub-olmaması məsələsinə də aydınlıq gətirib. İndi internet dövrüdə jurnalistlər evdən çalışa bilər. Lakin portalda icazəsi olan media işçilərinə məhdudiyyət tətbiq edilməyəcək. Yalnız mütləqdir ki, icazəsi olan Kiv işçiləri də Bakıdan kənara çıxmasın və həqiqətən peşə fəaliyyəti ilə əlaqədar olaraq şəhərdə vaxt keçirsin. İnsanların həyata baxışı iki cürdür. Birincilər gördüklərinə olduğu kimi danışırlar. İkincilər isə görmək istədiklərini danışırlar. Politologiyada isə birincilərə realistlər, ikincilərə isə populistlər deyilir. Ermənistan cəmiyyətində populistlər ictimai fikrin əsas aparıcı qüvvələridir. Ona görə də ermənilər heç zaman istədiklərinə nail ola bilmirlər. Azərbaycanda da populistlər var və onlar sayca az olsa da ictimai fikrə müəyyən təsir imkanlarına sahibdirlər. Bu adamların çox zaman müstəqil fikirləri olmur. Kimlərinsə təsiri altında hərəkət edirlər və çox zaman da özlərinin yox, təsiri altına düşdükləri qüvvələrin fikirlərini təşviq edirlər. Siyasi platformada olan bu adamların tam əksəriyyəti qərb yönümlü olanlardır və onlar öz fikirlərində Rusiya və İrana çox aqressivdirlər. Bu aqressivlik milli təəssübkeşlikdən doğmur, Avropanın yanında durmaq, onlardan maladis almaq istəyindən irəli gəlir. Belə siyasətçilərimizdən biri də hörmətli Ərəsun Oruçludur. Onun dünən elektron kütləvi informasiya vasitələrində Rusiya ilə bağlı odlu-alovlu fikirləri tirajlandı. Oruclu deyir ki, yaxın vaxtlarda Qarabağda Rusiyanın nələr planlaşdırdığını bilmək üçün münəccim olmağa ehtiyac yoxdur. Hələ bir neçə həftə əvvəl demişdik ki, əsas iki bölgə Hadrut və Şuşa hədəfdədir. Səbəblərini də izah etmişdik. Lakin sülməramının bununla kifayətlənmək istədiyini düşünmək yaxşı halda sədülüvlük, pis halda isə axmaqlıq olardı. Mən Ərəsun bəyin narahatlığını başa düşürəm, lakin onun bəsit fikirlərini anlamıram. Rusiyanın siyasi hədəflərində Hadrut və Şuşa şəhərlərinin adlarına heç vaxt rast gəlinə bilməz. Amma Azərbaycan Rusiyanın böyük hədəflərində ilk yerlərdən birini tutur. 28 il idi ki, Rusiya Azərbaycanda hərbi mövcudluğunu bərpa etmək istəyir. Bunun üçün bütün vasitələrə əl atır. Erməniləri üstümüzə qısqırdır, beynəlxalq nəqliyyat dəhlizlərini əngəl törədir, iqtisadi və siyasi təzyiqlər edirdi. Amma Azərbaycanın müstəqil və balanslaşdırılmış xarici siyasəti hesabına Rusiyanın bütün təzyiqləri neytrallaşdırılır.
nəhayət Moskvanın ən güclü kartı Dağlı Qarabağ idi və bu da bu ilin payızında Rusiyanın əlindən çıxdı. Son anda Rusiya bütün imkanlarını səfərbər edərək Qarabağda özünə kiçik bir sığınacaq ala bildi. Bu Azərbaycanın Rusiyaya edəcəyi son və ən böyük güzəşti idi. Nəzərə alaq ki, bu güzəşt kartının da vur tut 5 il ömrü var. Nəinki 5 ildən sonra istənilən vaxt Azərbaycan Rusiyanı Qarabağdan çıxara bilər. Bunun isə bütövlükdə Rusiyanın Cənubi Qafqazda bir dəfəlik qovulmasına səbəb ola bilər. Vladimir Putinin İlham Əliyevə necə deyərlər, boğaz çəkməsi sayəsində Qarabağa Rus zülm məramları gəldi. Ola bilsin ki, kimsə mənimlə razılaşmasın, desin ki, Rusiya o günə qaldı ki, Azərbaycan kimi xırda dövlətdən qorxdu. Əlbəttə ki, Rusiya Azərbaycandan qorxmur, lakin ehtiyat etdiyi məqamlar var. Bugünlərdə ANİV Erməni Araşdırmalarının İnkişaf və Dəstək Fondunun yeni web saytı istifadəyə verilib. Saytda erməni tədqiqatları ilə bağlı xəbərlər, Qarabağla bağlı saxta materiallar, fond tərəfindən nəşr olunan keçidləri yer alıb. Sayt 3 dildə erməni, ingilis və rus dilində fəaliyyət göstərəcək. Konkretas xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Məlumatda deyilir ki, saytın oxucuları Samvel Karpetyanın Şimali Arsaq kitabının elektron versiyasına pulsuz giriş imkanı qazanacaqlar. Yeni məlumatlarla zəngin olan kitabda tarixi Ermənistanın şimal-qərb hissəsində yerləşən eyni adlı bölgə ətraflı şəkildə təsvir edilib. Ermənilərin yaşadığı şimali Arsaq minilliklər boyu yaradılan erməni maddi mədəniyyət abidələri ilə zəngindir. Deyəsən, ermənilərin ağlı tam başına gəlməyib. Bu xalq qədim Azərbaycan torpaqlarında yaratdığı dövləti belə getsə itirməli olacaq. Qonşu dövlətlərə ərazi iddiaları, boş və əsassız tarix ədəbiyyatları, mif və əfsanələri Ermənistanın növbəti yüzillikdə məhv edə bilər.